Azərbaycanda ilk qadın mina təmizləmə qruplarının yaradılmasına başlanılıb. Bu Azərbaycan mina təmizləmə agentliyinin imkanlarını artırmaqla məcburi köşkünlərin təhlükəsiz qaydışına dəstək layihəsi çərçivəsində reallaşdırılıb. İlk qrupların formalaşdırılması üçün təlimlərə start verilib. Təlimlər beynəlxalq Avrasiya mətbuat fondunun Tərtər Regional Peşə Təhsil Mərkəzində keçirilir. Təlimlərdə elan edilmiş müsabiqə əsasında ölkənin müxtəlif bölgələrindən seçilmiş 40 nəfər qadın iştirak edir. 6 həftə davam edəcək təlimləri uğurla başa vuran qadınlar Anama tərəfindən akkreditasiya ediləcək və sahə əməliyyatlarına başlamaq üçün beynəlxalq mina təmizləmə standartlarına uyğun sertifikatlar təltif olunacaqlar. Sözü gedən layihə çərçivəsində 2 mina təmizləmə qadın qrupunun yaradılması nəzərdə tutulur.